Ona görə insan gərək Allahı düzgün şəkildə tanısın. Allahı tanıma insan həyatında ən vacib və ən mühüm mövzulardan biridir. Və bütün mövzular bundan qaynaqlanır. Bundan sonra başlayan bir mövzulardır. Buyurur İlahi, mən təərrəfə bikə qayru məchulin. İmam buyurur İlahi, hər kəs ki səni tanıyıb, hər kəs sənlə tanış oldu, o artıq məchul deyil. O heç vaxt məchul ola bilməz. Kim Allaha pənah aparıbsa, kim Allaha sığınıbsa, heç vaxtı həmin bəndə xar ola bilməz. Heç vaxtı rüsvay ola bilməz. Kim Allaha sığınıbsa, heç vaxtı ziyan eləməyəcək. Çünki həqiqi xeyrə çatıb. Xeyrin mənbəyinə çatıb. Peyğəmbərin həyatına baxsan, Peyğəmbərin həyatında görürsən, Allahla danışığı Peyğəmbərin Allahı tanımasını göstərir. Ki, Peyğəmbər nə qədər düz tanıyıbmış Allahı. Və bütün danışıqları da Allahdandır Peyğəmbərin. Kimə nə danışıbsa, çalışıb Allahı sevdirsin həmin şəxsə. Allahdan başqalarına danışıb. Çünki əsl hədəfi, əsl məqsədi Allahdır. Qurani kərimə baxırsan, Qurani kərimi insan gərək oxuyanda təfəkkürlə oxusun, diqqətlə oxusun. Ayələrin üstündə düşünə-düşünə oxuyasan. Bir baxıb görəsən, Allah sənə nə çatdırmaq istəyir, nə demək istəyir, sözü nədir, mesajı nədir. Gərək fikirləşəsən. Bu kitab ki, sənin üçün, mənim üçün nazil olub, bir götürəndə əlimizə bir baxaq, ayəni oxuyanda baxaq, görək Allah nə başa salmaq istəyir. Bir səhifə bu Quranı ki, oxudun, burada nə demək istədi, nəyi çatdırmaq istədi, bizə nəyi başa salmaq istədi. Allah Quran-ı Kərimdə peyğəmbərlərin kəlamlarını bizim üçün buyurub. Nə qədər ayələr var, peyğəmbərlərin dilindən Allah deyib ayələri. Bundan ötürüdür ki, bax gör, peyğəmbərlər Allahla necə danışıblar. İstəyir bizə bunu göstərsin ki, Allah övliyaları, Allah dostları, onlar ki, Allah onları seçib, baxın görün, o seçilmişlər Allahla necə danışırlar, danışıq tərzləri necədir. Çünki hər bir insanın danışığı insanın içərisini göstərir. İnsanın varlığını göstərir insan danışığı. İnsanın həqiqəti üzə çıxır insan danışdıqca. Göstərir ki, insanın içərisi hansı mənbəyə bağlanıb. İnsanın içərisinin bağlantı nöqtəsi haradır, onu danışıq göstərir. Bəzi insanların danışığına baxsan, görsən ancaq xəyaldır. Xəyal dünyasından danışır. Məlum olur bunun içərisinin bağlantısı haradır. Çünki həqiqi varlığından çıxardır. İnsanın içərisindən çıxardır çölə. Görürsən ki, yox, bu xəyal dünyasından yuxarı qalxa bilməyib. Hələ həqiqət nə olan şeydir, başa düşməyib. Həqiqətdən söz açmır, həqiqətdən danışmır. Əz adamın görürsən, ləzzətdir, şəhvətdir, danışıq elə bu qədərdir. İstəkləri bu qədərdir. İçərisi budur. O həqiqi mənbəyi budur, içərisinin bağlantısı budur. Buradan onu çıxarda bilir çölə. Amma bəzi insanların danışığı həqiqətdir. Hədisdə var, bir nəfər gəldi, İsa Peyğəmbəri təhqir elədi. Bunun şəninə yaraşmayan sözlər İsa Peyğəmbərə dedi. Həzrət ona baxdı, məhəbbətlə, mehriban rəftar elədi oyla. Dedilər, o ki, səni təhqir elədi. Sən niyə bu cür məhəbbətlə rəftar edirsən? Niyə belə rəftar elədin? Burada o varlığından danışır. Mən də varlığımdan danışıram. Onun içərisi bu qədərdir. Onun içi bu ilə dolub,
O indi öz içində olanı çölə çıxardır. Onun içi pisliklə dolub, yaxşılıq çıxarda bilməyəcək onsuz da çölə. Çünki həqiqətində içində budur onun. Mənim də içim məhəbbətlə dolub, rəhmətlə dolub, mən də bunu çıxarda bilirəm çölə. Mənim də varlığım budur, mənim də həqiqətim budur. Məhəbbətdir. O peyğəmbərlər həmişə Allahla danışanda, Quranda görsən Allah bizim üçün göstərir bunları ki, Rəbb sifəti ilə danışıblar. Rəbb, Rəbbəna. Allahla olan danışıqlarını bu ilə başlayıblar. Bu bir sizi nəyi göstərir? Bu onu göstərir ki, peyğəmbərlər Allahı nə qədər düzgün şəkildə tanıyıblar. Nə qədər dəqiq tanıyıblar. Bu göstərir ki, peyğəmbərlər Allahla tanışdılar, tanıyırlar Allahı. Bilirlər ki, Allah hər hansı bir işi görürsə bu həyatda, insanı tərbiyə eləmək üçün görür. Əgər insan Allahın Rəbb sifəti ilə tanış olsa, başa düşər Allah tərbiyə eləmək istəyir insanı. Başa düşər ki, bizim həyatımızda qarşımıza çıxan hər hansı bir məsələ çıxırsa ki, bizim üçün çətinliyi kimi görsənir. Əgər Allahı Rəbb sifəti ilə tanıyan insan olsa, başa düşəcək, bu hadisə məni tərbiyə eləmək üçündür. Allah istəyir məni düzətsin, məni tərbiyə eləsin. Bizə baxışıq öyrədirlər, məsələlərə baxışıq nöqtəsini öyrədirlər. Öyrədirlər ki, hadisəni özvə sərf eləyəcək kimi yozma. Sənə rahat olacaq tərzinə baxma. Ümumiyyətlə, hadisənin zahirinə baxma. Zahirindən müəyyən eləmək olmur. Bizə başa salmaq istəyirlər ki, hadisənin zahirini bırax, boşda. Ola bilsin, hadisənin zahiri bir formadadır ki, mənə xoşdur, mənim xoşuma gəlmir. Bəzi şeylər var, bizim xoşumuza gəlmir, amma Allahın o xoşuna gəlir. Bəzi şeylər var, Allahın xoşuna gəlmir, amma bizim xoşumuza gəlir. Ona görə bizə öyrətmək istəyirlər, Allahı tərbiyə eləyən kimi bilin, tanıyın. Da orada xoşa gəlib-gəlməmək məsələsi qalacaq bir qrafda. Biləcəksən ki, sənə xoş olmasa da belə, sənin mənim tərbiyə olunmağım üçün indi bu lazımdır mənə. Hadisən özünə baxıb, zahirinə baxıb qərar verməyəsən gərək. Sən bax gör, bu hadisə kim tərəfindən baş verib. Onda məsələnin şəkli dəyişir. Onda insanın baxış bucağı dəyişir. Allah tərəfindən baş veribsə, biyədir ki, əl-xəyir. Allah tərəfindən hər nə gəlirsə, xeyirdir. Hər nə baş versə, xeyirli bir şeydir. Bizim xeyrimizədir. Nəsə bizim xoşumuza gəlmirsə də, belə bizim xeyrimizədir. Biz sadəcə özümüzdən çərçivələr təyin eləməyək, özümüzdən qanunlar təyin eləməyək. Biz Allahın qanunlarına itaat eləyək. O bizim üçün xoş olsun onu qəbul eləmək. Ola bilər, mənim bəzi şeydən xoşum gəlmir, amma Allah deyir, o yaxşıdır. Ümumiyyətlə, dünya belədir. Həmişə insanın xoşladığı şeyləri insana vermir. Həmişə insanın istədiyi şeyləri insana vermir. Həmişə bizim istədiyimiz hadisələr qabağımıza çıxmır. Bəzən hadisələrlə rastlaşırıq ki, biz heç onu istəmirdik. Bəzən şirin olur, bəzən acı olur. Bizə öyrədirlər o acı tərəfi ki var, o da qabağıva çıxanda bu baxışıqla bax ki, biyədikəl xeyr. Hər nə Allahdan gəlir, o acıdır, o sənin xeyrivədir. Xeyir tərəfi ilə bax. Çünki tərbiyə eləmək istəyir. Görürsə, südəmər uşağı anası süddən ayırmaq istəyəndə razılaşmır. Ağlayır, narazılıq bildirir. Uşaq elə bilir, anası onu yeməkdən məhrum edir. Amma başa düşmür ki, bir həddə gəlib çatıb ki, burdan o tərəfə ona bu xeyirlidir, bundan başqalarını vermək lazımdır. Bundan onu məhrum edirlər, bundan yaxşısını ona verəcəklər ona görə. Amma onu başa düşmür, elə bilir, bunu məhrum ediblər. Başlayır etiraz eləməyə. Başlayır ağlamağa. O dərk eləmir, artıq burdan o tərəfə bunu yemək mənim ziyanımadır. O elə bilir, yenə onu yeməlidir. Bəzən bəzi hadisələrdə belə olur. Bizim xoşumuza gəlmir.
Amma bizim xeyrimizədir. Bizim ruhumuzun xeyri üçündür. Ana bətnində uşaq qan yiyir, qidası qandır. O başa düşmür ki, dünyaya gələndə bundan yaxşısını verəcəklər sənə. Sənə süd verəcəklər. O elə bilir, ən yaxşı yemək qandır. Onu o yeməyindən, o qidasından saxlayanda onu da etiraz edir. Onu da başa düşə bilmir. Amma biraz böyüyəndən sonra insan baxanda başa düşür ki, yox, bunu elə saxlayıb süd verməkləri daha faydalıymış. Mənim xeyrimə idi o. Amma həmin vaxtı uşaq onu başa düşə bilmir. Burada ondan yaxşısını verəcəklər sənə. Amma insan başa düşmür. Ona görə çox zərur idi ki, Allahı Rəbb sifəti ilə tanıyasın. Peyğəmbərlər Allahı yad edirlər. Allahı çağırırlar, Allahla danışırlar, ancaq bu sifətlə çağırırlar. Namazı başlayırıq, Fatihə surəsinin birinci ayəsi. Allahın o qədər adı var ki, niyə bizə vacib eləyib bu cür deyəsən ki, Əlhamdülillahi Rəbbil aləmin. Aləmlərin Rəbbinə həmd edirəm. İstəyir, biz onu Rəbb sifəti ilə tanıyaq. Ən mühümüdür, ən vacib tərəfidir. Allah həm də xaliqdir, həm də rəzzaqdır, başqa sifətləri də var. Amma bizdən istəyir, məni Rəbb sifəti ilə yad edin. Adəm əleyhissalam cənnətdən gəlir dünyaya, Allahla danışığı var. İndi Allaha söz deməlidir. Öz səhvin Allaha etiraf eləməlidir. Allahın xaliqiyyət sifətindən tut, digər sifətlərinə. Olan heç birini demir. Gəlirdi Rəbbəna, zəlamna ənfusana. Ay bizim Rəbbimiz, biz özümüzə zülm eləmişik. Yəni, bizi ancaq sən tərbiyə eləyə bilərsən. Biz sənin ixtiyarındayıq. Bizi sən bağışlaya bilərsən, bizə sən rəhm eləyə bilərsən, özünü bütünlüklə öz Rəbbinə möhtac vəziyyətdə görür. Əgər Rəbbivi tapsan, özünü bütünlüklə onun qarşısında ehtiyaclı olduğunu tapacaqsan. Başa düşəcəksən ki, mütləq səni təmin eləyən, səni tərbiyə eləyən bir varlıq lazımdır. Və sən o varlığa möhtacsan.